Moldovanın baş naziri Vladimir Filatın diqqətinə çatdırıldı ki, dövlət bayrağı meydanı üçün seçilən yer dövlət bayrağının paytaxtın müxtəlif nöqtələrindən görünməsinə imkan yaradır. İnşa olunan bayrağın hündürlüyü 162 metrdir. Moldovanın baş naziri dövlət bayrağı muzeyi ilə yaxından tanış oldu. Qeyd olundu ki, muzeydə müxtəlif dövrlərdə Azərbaycan ərazisində mövcud olan dövlətlərin, xanlıqların, o cümlədən İrəvan xanlığının bərpa olunmuş bayraqları, həmçinin 17-18-ci əsrlərə aid bayraqların uc elementləri, gerbləri nümayiş olunur. Dünyada bu cür nadir muzeylərdən biri olan Dövlət Bayrağı Muzeyində həmçinin Guinness Dünya Rekordları Təşkilatının Azərbaycanın Dövlət Bayrağı dirəyinin dünyada ən hündür bayraq dirəyi olduğunu təsdiq edən sertifikatı nümayiş olunur. Muzeydə ümummilli lider Heydər Əliyevin rəhbərliyi ilə müstəqil Azərbaycan dövlətinin yaranması, formalaşması və inkişafını, Prezident İlham Əliyevin ölkəmizin tərəqqisi ilə bağlı fəaliyyətini əks etdirən çoxsaylı fotolar və sənədlər, Silahlı Qüvvələrin Ali Baş Komandanının bayrağı, Silahlı Qüvvələrin qoşun növlərinin döyüş bayraqları və mərasim geyimləri də nümayiş olunur. Muzeydə multimedia qurğusu da var. Muzey ilə tanışlıqdan sonra Moldovanın baş naziri xatirə kitabına ürək sözlərini yazdı. Qonağa xatirə hədiyələri təqdim olundu.